Hamıya salam və o gün o gün gəlib yetişdi ki, hər birinizin çoxdan da gözlədiyi, amma mən çəkirəm axı video. Hə? Çölüb ağzında. Hamının həsrətlə gözlədiyi və anamın sevdiyi şairlərdən biri olan Hugo'nun... Hugo. Mən Hugo çevirəm mən Hugo'nu. Hugo'nun çox, anam o şairi çox sevdi. Ki? Lüpür. Ha, güzel kişi. Ben Hugo'nu görmemişim vallahi ne boyda olduğunu. Dede, ben hep çabalarım. İnandırım sizi ki... Tüm şairler söylüyorum, harap olur değil mi? Değil, de. Allah'ım da olsun. Ben anam bütün şairlere sevim. Ben bütün şairleri özüme yakın hissediyorum. Yani anam bütün şairlerle sevgili olup desem de yeridir. Bütün şairlerle anam yanı, anam onlarla söz deyip söz eşidim. Anam şair ruhlu kadındı, sevgilileri şair olup, bizi şairlerle büyüdüm. Şair, Hugo'nu özümü ata kimi yakın hissediyorum. Aa, aşuba. Ata kimi yakın ediyorum. O kadar yakışı. Hugo'nun adını baksın ata kimi yok bildi, o ne? Yani özüm onunla büyümüşüm. Hugo Azerbaycanlıdır. Onunla büyümüşüm. Anam bizi şairlerle büyüdüm. Anam bizi şehirle büyüdüm. Ya yani anam bütün şairlerle demek olar ki yakın olup yatıp durup şairlerle. Anam şairlerle yatıp durup yani o kadar ha. Ha sen çok tanım olur ki. Yani o kadar. Yatıp bütün durup, şairler bizim yani yatıp durup diyende anam bunu pis mənaya yozsa da siz pis mənaya yozmuyor. Ne mənada? Kitabla yatıp şairle durup, şairle yatıp kitabla durup. Her yatıp duranda da biz olmuşuz. Yatıp durmuşam var oğlum. Tonam. Yani ki o cürə də anamın bu cürə şairlər sevgilisi olub. Həmçinin də Hugo. Demək istədiyim sizə bu idi. Çatdırmaq istədiyim bu idi. Ona görə mən də şeir ruhlu qadın olmuşam. Sən mənim adımı niyə danışdın? Şey, ayağı salışaq. O ayağına bax. Anam. Ayağımı çək sonra görmüşsən danışsın. Hə, yəni ki, anamın şeir ruhlu qadın olduğunu görə. Mənim ruhum şeirdir. Mənim adımla cəmatı danışmıyor. İndi də ən sevimli şeir və hamımızın çoxdan da gözlədiyi o şeiri Soruşur anan necədir şeirini seçsin bu. Hugo soruşur anan necədir? Yox, şeirin adı budur. Soruşur anan necədir şeirini. Hugo bunu bıraxıb. Hugo bıraxıb. Hugo'nun kitabını. Hugo'nun tatasinə. Hugo'nun, yəni ki, anam axır zamanlar biz Hugo'dan inciyib, ona görə. Hugo saymır mənə. İnciyib bana Hugo'dan. Hugo'dan, burada xoşmayalım ben Hugo'dan. Ama bir de böyle, ben videoyu da seçim böyle. Bunu konuştum ben yok diyorum. Ya ben yaxşı, ne istedim? Yaxşı, başlayalım. Ama ben size deyim axı. Bir deyim ki, senin ruhun şehirden ibarətdir, de. Yaxşı, başlayalım. Ana, başlayalım. Ana, şehri başlayalım, de. Ben seni yiyorum, Hugo et de gözlesin. Aynen, Hugo gözlem. Ana, kurban. Ana, dilen de. Soruşur, şehre başladı, soruşur anan necədir şehrini buyurun bilin. Hugo soruşur anan necədir? Hugo şehrin adı soruşur anan necədir şehridir. Buyurun ana, səninlə birlikdə ifadə etmək mənə də xoş olar anacığım. Mən nədir ha? Kim başladı? Dedən ağzım doldu mənim. Bir yandan neyim? Özümə dolaşıram telefonla. Mən nə baxıram yaxdan lan? Ne diyeyim? Anın ne dedi? Soruşur anan ne dedi? Soruşuyorum Hugo anın ne dedi? Yok sen deyin. Anca uzun geldi ya. Video çok uzun oldu. Ne diyeyim? Hugo anın ne dedi? Yok anan sen deysen. Bana böyle bak lan kızım. Soruşur anan ne dedi? Bak böyle kızım soruşur anan. Yok bana böyle baksan sen. Soruşur anan ne dedi? Bana göz sual versen de. Soruşur anan ne dedi? Dərin dərin. Baştan da. Bəzən latta hazda. Soruşur anan ne dedi? Ucu ucuna. Soruşur anın necədir? Qaça qaça. Daş düşdü Hugo'nun başına, qaça qaça. Hə. Soruşur anın necədir? Yavaş yavaş, hərdən. Soruşur anın necədir deyəndə bir də ona uyğun bir şey deyəndə. Sən deyəndə Şeyran bəy, heç sən soruşur anın necədir? Bir damcı göl kimi. Soruşur anın necədir? Davamsız olur hərdən. Ardıcılığı olmadan. Soruşur an necədir? Birdən ayaq izlərini görürəm. Kimin Hugo'nu? Ana dinə. Üstünə qalasın Hugo. Soruşur an necədir? Əlimi uzatdım salam vermək üçün. Hugo. Ana biraz şeylə, yemə, dayan biraz. İyi ben istedim axı, neyin mənim, mən lazımdır mənə Hugo. Sen oldu. Dinende. Hugo ne? Soruşur anın necədi? Davranışlarına baxıram hərdən. Hugo'nu? Kür Hugo'nun başına, kişi başına. Anı dinle.
Bu şur anın necədi? Avara qalsın bu hüququnu. Mənimsən, yoxsa deyilsən. Çoruşur anın necədi? Əfsuslar olsun ki, indi mənim deyilsən. Bu çoruşur anın necədi hara? Əfsuslar olsun, mən deyilsən. Kül hüququnun kişi başına. Şehir yazan başına. Antinən də qurban olun. Çoruşur anın necədi? O hüquq çoruşur məni. Atlandım o təpədən. Tərdə atlandı? Zirvələrdə. O qonu besələ mənə çıxdırardım iki yerə. Adilən. At... Soruşur anın necədi? Boylandım sənə, ay oğlan. Oh, zatman əhlən. Soruşur anın hüquqa necədi? Anın necədi? Sən özünü niyə əzib bilirsən, oğlan? Mənim üstünə qoyum, sən özünü əzib bilirsən. Ay, aman. Hüquq geldi. Bəs də dinə. Çolun dibindən çıxacaqım. Ay dinə. Hüquq çolun dibində qalsın o qonu. Ay dinə. Lilliput köpəyi oğlan. Onu orada Lilliput oldu axı Hüquq. Lilliputda belə şey yazırlar Allah. Hüquq. Soruşur anın necədir? Səninlə olan 2 dəqiqəm mənimlə olan 5 dəqiqəyə bəsdir. Səninlə də oldu. Soruşur anın necədir? O hara? Məndən oldu, səndən oldu. Köpəy oğlu Hüquq. Adı nə? Soruşur anın necədir? Hərdən dad eləyirəm səni tanıdığıma görə. Oo. Danış mənlə pıçıltıyla. Hüququnun var yoxuna nə hələ? Ana. Hüququnun zatına nə hələ? Ana. Dalma deyil. Adı nə də şey... Dalma deyil, məni bana yaşanan yerdə. Ana, dinə, əlimə bax. Parçan su qımsəllər mi? Yox, şey, həyəcanlıyam da. Hə. Dinə. Soruşur Hüquq mənə necəsən? Yox. Soruşur anın necədir? Çətin dara düşəndə. Atı qamçılayarsan. Hüquq yazıb bunda. Dəlidir Hüquq. Qamçılamasan. Gizli Hüquq. Səhvidir Hüquq. Kül Hüquqanın başına. Ana. Demə Hüququn şeyləri. Əsəbləşim Hüquqlu, Hüquqlu, Hüquqlu. Nə Hüquqlu da Hüquqdan danışsın sən? Ana şeir deyirəm də. Kızı bir-birinə uyusun gəlmir axı. Sən də eyvəlasın. Aa, mən deyim, bir soruşur anın necədir? Onu soruşmur, anın kül anın başına, anın necədir, zəhərləmə necədir? O da atı qamçılayır. Qarı yalnız bir qız idi. Yanımdakı saçları qız, ha? Hı. Gözləri də bələrmiş. Şey idi gözləri, Hüquq. Ana, dinən də. Hüquq anası vursun, mənə qalsın. Gör, axırı nə qəşəcək, imkan ver də. Soruşur anın necədir? Soruşur. İnşallah. Soruşur ki, əynindəki qara libas, üstündəki ağ gülü necədir? Denən görüm anan necədir, nəfəs alırmı, məni söyürmü? Dodaqların arasından çıxan təbəssümə qurban olum. Ay ləblərindən öpdüyüm. Qara çevir, mənim ləblərimdən öpür. Dinən. Hüquq. Anın necədir? Soruşur anın necədir? Köpəy oğlu Hüquq. Hüquq köpəy oğlu, görma gör köpəy oğlu. Anı dinə. Görma nə elədi Hüquq? Anı bey deyərlər, yuxuma girər boğar səni. Oh, ya, yuxuma. Anı dinə. Hüquq. Anın necədir? Yox, soruşur. Soruşur anın necədir? Bir tərəfimdə oturub, boynu büküydü yerindir. Hüquq. Sən ki onu kirlətdin. Mən. Bilirsən mən necədir? Hüquq şey olmaz olsun. Biri var idi, biri yox. Ana dinə. Qutardı. Anın ne, soruşur anın necədir? Salamı da soruşmasın. Axı soruşmaq olsun. Dedim yaxşıdır ana. Hey Allah. Əllərindən tutdum mən. Hə, salam verdim deyin. Onun əlinə. Hüquq ya, Allah vurma bunu mənə. Dedim bana. Anam yaxşıdır. Əlləri də yaxşıdır. Hmm. İndi sən onun baxsan göbəyinə. Kimin göbəyinə o qonun? Atıblar bilmirəm hara onun göbəyini. Həsə belə batıblar. Həsə gəlmək üçün o qonun da başına. Verə mənə çəlliyim ya. İşləm bir çəlliyim. Əziz izləyicilər, anam bu şehirdən çox feyziyab oldu. Oo, day nə day nə? Anam deyir ki, qızım, daxilim Hüquqdur, xaricim bilmirəm kimdir. Daxilim Hüquqdur, xaricim Hüquqdur. Ana, bəsdir də. Hüquq. Ana. Hüquq onun başı. Ana. Ha. Feyziyab oldun mu, ana? Feyziyab? Hı. Ha. Hüquq üçün feyziyab oldu. Ver əlibi. Ana, ver əlibi. Salam, ana. Nədənsə bir şeyə qutanda bir salam verir o. Təsəməsi bu, təsəməsi. Ha, sən üzrəndə. Ayrıq cəzalam. Şeirimiz bitdi. Hı.